Analoji tədbir Beyləqanda da həyata keçirilib. Qoşunların təmas xəttindəki hərbi hissədə açıq qapı günündən əməkdaşımız Ramil İbrahimovun hazırladığı sujeti təqdim edirəm. Bugün Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il bayramı münasibəti ilə əskər valideynləri üçün açıq qapı günü təşkil edilib. Belə tədbirlərdən biri də Beyləqan rayonunda ön xəttə yaxın yerləşən hərbi hissələrdən birində baş tutdu. Tədbirdə əskər yaxınları ilə yanaşı Müdafiə Nazirliyinin yüksək rütbəli zabitləri də iştirak edirdi. Açıq qapı gününə gələn valideynlərə ilk növbədə əskərlərin gündəlik qida norması və hərbi geyimləri barədə məlumat verildi. Daha sonra Azərbaycan ordusunun istifadəsində olan müasir silah və texnika növlərinin bir qismi də nümayiş etdirildi. İkinci dəfədir bura gəlirəm. Bu gözəl şəraiti görəndən sonra bütün hər yerdə şərait çox yüksək səviyyədə. Mən də arzu edirəm ki, bütün övladlarımız hərbi xidmətə getsinlər, gəlsinlər, qulluq eləsinlər, vətənə öz borclarını yerinə yetirsinlər. Mən bir valideyn kimi indiki şəraitdən çox razıyam. Valideynlər əskər kazarmalarını gəzərək buradakı şəraitlə yaxından tanış olmaq imkanı da əldə etdi. Çox gözəldir, hər gün şərait və razı qaldıq. Bayram münasibəti ilə qonaqlar əskərlərin də iştirak etdiyi ədəbi bədii kompozisiyaya tamaşa etdilər. Xüsusi təyinatların çıxışı da alqışlarla qarşılandı. Valideynlər əskər yeməkxanasına da baş çəkdi, birlikdə nahar da etdilər. Hərbi hissə rəhbərliyindən də bildirdilər ki, Müdafiə Nazirinin tapşırığına əsasən təşkil edilən açıq qapı günləri ordu ilə xalqın bir daha həmrəy olduğunu göstərir. Fürsətdən istifadə edib, öz silahdaşlarımız adından xalqımıza bildirmək istəyirəm ki, bizim çox güclü ordumuz var. Ordu gücü həmişə xalqdan alır və nə qədər ordu ilə xalq bir yerdədir, deməli qələbə əzmi də çox yaxındadır. Hərbi hissələrdə belə tədbirlərin davamlı keçiriləcəyi nəzərdə tutulur.